Selam dostlar. Canlı video dersimize hoş gelmişsiniz. Dersimize başlayırıq. Dersimiz həmişəki qaydada keçiriləcək. Dersimizin birinci hissəsində mən sizə Azərbaycanca ingilislərin danışıq parçasından götürülmüş cümlələr deyəcəm. Və siz həmin cümlələri ingiliscə həm öz-özünüzə deməyə, həm də söhbət hissəmizdə yazmağa çalışacaqsınız. Daha sonra mən həmin cümlələrin düzgün formasını həm ekranda sizə göstərəcəm, həm də onu özüm düzgün tələffüzlə tələffüz edəcəm və sizin təkrar etməyiniz üçün gözləyəcəm. Siz təkrar etdikdən sonra onu bir daha mən daha asta templə ingilis dilində deyəcəm, tələffüz edəcəm ki, siz dəqiqləşdirəsiniz ki, düzgün tələffüz etdiniz, düzgün təkrar etdiniz, yoxsa yox. Bu tempdə davam edirik birinci hissəmizdə. Amma hazırdırsa başlayaq. Ümid edirəm səsim və bütün ekrandakı görüntü yaxşı görünür sizə, yaxşı gəlir, eşidilir səsim. Birinci cümləmiz belə bir cümlədir. Sonra onlar yeni evlərini alacaqdılar. Sonra onlar yeni evlərini alacaqdılar. Bu cümləni tələsmədən öz-özünüzə ingiliscə deyin və söhbət hissəmizdə yazın. Hansı sözü bilmirsinizsə, onu Azərbaycanca yaza bilərsiniz. Azərbaycanca da deyə bilərsiniz. Then they would buy their new house. Then they would buy their new house. Then yani sonra they would buy onlar alacaydılar. Bu birleşmeye fikir verin. They would buy. Onlar alacaydılar. Eğer dese ki they buy onlar alırlar. Olur mənası. Əgər desək ki, they will buy, olur onlar alacaqlar. Amma o will-i dəyişib would edəndə they would buy, olur onlar alacaqdılar. Keçmişə nəzərən gələcək zamana çevrilir. Their new house, yəni onların yeni evlərini. Their, onların new, yeni house evlərini. İndi bu cümləni deməyə və yazmağa çalışın. Onlar suplarını geyirdilər. Onlar suplarını geyirdilər. They were eating their soup. They were eating their soup. They were eating, yani onlar yerdiler ve devam eden zaman formasında verilip they were eating. Bu ona görədir ki, bu dərs keçəndə onların yemək yemə prosesləri həmin oturduqları vaxtda davam etdiyi üçün keçmişdə davam edən zamanda verilib. They were eating. Their soup, yəni onların suplarını. Their onların suplarını. Bir də burada sizə məlumat vermək istədiyim bir nüans daha var. They were eating hissəsində bir daha baxın.
Biz çox vaxt onlar suplarını içirdilər deyirik. Sup deyəndə içirdilər deyirik. Amma ingilislər belə demirlər. İngilislər supa da yemək deyirlər. Yəni onlar suplarını yeyirdilər. Bizim dildə görürsüz. Bəzən deyirik ki, neynirsən tutaq ki, oturmuşuq yemək yeri deyirəm, sup içirəm. Amma onlar deyirlər, sup yeyirəm. Elə. Yəni drink ilə demirlər, eat ilə deyirlər, eat feilin. Restorana iki adam girdi, yeriyerek. Yani yeriyerek giriblər. Yazmağa ve demeye çalışın. Nermin Askerova soruşur ki, home ile house'un farkı nədir? Home ev, yuva, yaşadığımız yer mənasını verir. Hansı növdə, hansı cürdə olur olsun. Yani ister həyat evine, ister bina evine home deyirlər. Ama house sırf həyat evidir. Həyat evi, yani bağ evi. Bir de apartment var, flat var. Apartment Amerikanlar deyir, mənzil, yəni bina evi. Flat da eyni mənanı verir, mənzil, yəni bina evi. Flat'ı da ən çox British'lər işlədirlər. Görürsünüz, bunlar bir-birinə ayrılır. Apartment ayrıdır, flat eyni apartmantına. Bir de house var. Ama home deyəndə bunların hamısını başa düşürük. Home deyəndə bu apartment da ola bilər, flat da ola bilər, house da ola bilər. Doorman walked into the restaurant. Doorman walked into the restaurant. Doorman yani iki adam, iki kişi walked into yani yeriyerek girdiler. Yeriyerek dahil oldular. The restaurant restorana. Onlar kimese kışkırdılar. Onlar kimese kışkırdılar. They shouted at someone. They shouted at someone. They shouted, yani onlar kışkırdılar. Shout, kışkırmaktı. Birinin üstüne kışkırmak. They shouted, onlar kışkırdılar. At someone, birine demek. Şimdi diyebilirsiniz ki, müəllim, burada niye to someone olmayıb? Birine, o da A eşleşicisidir, to. At someone olub, birinde mənası kimi görünür bize. Bir qayda olaraq, shout feili ilə at hissəciyi işlədilir. Yəni shout deyəndə at ilə işlədirik. Shout to demirik. Shouted at someone. Birinə qışqırdılar. Bunu belə yadınızda saxlayın. Sonra onlar silahları, silah yəni tüfənc tapanca mənasında çıxardılar. Tüfəncə də tapancaya da silaha da eyni bir söz var, onu deyirlər. Sonra onlar silahları çıxardılar. Salam Murat, hoş geldin. Koşul devam ile taze başlamış. Then they pulled out guns. Then they pulled out guns. Then sonra they pulled out onlar çıxardılar. Burada dikkat edin. To pull feili aslında çekmek manasını verir. Çekmek, belə çekmek. To pull. Pulled bunun keçmiş zaman formasıdır. Qaydalı feildir. İdi artararaq düzəlir. Olur pulled, çekdi. Out ilə birləşəndə pulled out olanda və yaxud da pull out indiki zamanda çəkib çıxartmaq mənası verir. Çıxarmaq. Yəni cibindən və yaxud da hardansa çəkib çıxartmaq. Pulled out.
Pulled out, çıxartdılar. Guns, silahları. Bu gun feili isə, ismi isə həm tapança mənasını verir, həm tüfənc, həm silah. Yəni bunların hamısına gun deyirik. Silah, tüfənc və yaxud da tapança. Ateş açmağa başladılar. Yox, arms ola bilməzdi. Arms o da silahdır. Prosto silah sursat mənasını verir. Orada hər növ silah var. Görürsünüz, mühtərizədə yazmışdım ki, tüfənc, tapança. Qan isə tüfənc, tapança demək, sinifinə aid olan silah, növünə aid olan silahlardır. Qan. They started shooting. They started shooting. They started, onlar başladılar shooting, yani ateş açmaya, güllələməyə. Jenny'ni yere itələdi, yani döşəməyə. David Jenny'ni döşəməyə itələdi. Salam Elvin Ağayev. Problem yoxdur. Qoşulun davam edin. Buradan davam edin. David pushed Jenny to the floor. David pushed Jenny to the floor. David pushed, yani David itələdi. Push itələməkdir. Keçmiş zamanda olur pushed. Qaydalı feildir, idi ilə düzəlir. Jenny, yani Jenny'ni. Görürsünüz, arada heç bir şəkilçi yoxdur. Pushed və dərhal kimi itəlirsə onun adı. Pushed Jenny. Push to Jenny və yaxud da push to Jenny heç nə yoxdur. Push to Jenny sadəcə belə deyirlər. To the floor, yəni yerə, döşəməyə. O onu bədəni ilə qavradı, yəni örtdü. O kişidir, onu qadındır. Bədəni ilə qavradı, yəni qavramaq belə buna deyirlər qavramaq. Örtmək. Onu qorumağa çalışmaq, o mənada. Bədəni ilə qavradı. Elçin salam yazıb, salam. Şəbnəm salam yazıb, bu yəqin könüldür. Könül salam. Narahat olma, buradan devam edebilirsin. Baxmadığın hissiyə sonradan YouTube'da kalır video vurup yeniden bakabilirsin. He covered her with his body. He covered her with his body. He covered, yani o örtdü, qavradı bu mənada. Belə qavramaq. O qavradı. Her, onu. With his body, yani onun bədəni ilə, öz bədəni ilə.
Silahlar, silahlılar daha doğrusu, silahlı adamlar yani. Ateşi kestiler ve restorandan çıktılar. Yeriyerek çıktılar. Silahlılar ateşi kestiler ve restorandan çıktılar yeriyerek. Onu yazmışam ki, bilirsiniz ki, çıkmağı yeriyerek mənasında yazarsınız. Nə yazıb bu gün sözləri xatırlaya bilmirəm. Heç bir narahatçılıq yoxdur. Xatırlaya bilmədiyi sözləri Azərbaycanca yazın. Hansın ki xatırlaya bilirsiniz, onları ingiliscə yazın. The gunman stopped shooting and walked out of the restaurant. The gunman stopped shooting and walked out of the restaurant. The gunman silahlılar deməkdir. Yəni silahlı adamlardır gunman. Stopped dayandırdılar, kəsdilər. Shooting atəş açmağı, güllələməyi. And walked out və yeriyərək çıxdılar. Walked out yeriyərək çıxmaq mənası verir. Çıxdılar. Of the restaurant, yani restoranda. Restoran sakit idi. Yani sakitli idi. The restaurant was quiet. The restaurant was quiet. Ne dikkat edin? The restaurant, restoran demektir. Was quiet'a fikir verin. Was quiet. Sakit idi. Bu söz var. Quiet sözünün tələffüsü. Bir dənə də söz var. Onu oxşuyur. Bu quiet sakit demektir. Səssiz, sakit. Ama bir də var. Quite. O, olduqca çox mənasını verir. Məsələn, desə ki, it's quite big. Yəni, o, olduqca böyükdür. It's quite big. Burada olduqca mənasını verir. Amma deyə bilmərik, it's quite big deyə bilmərik. Görürsünüz, fərqə baxın. Biri Q-V-A-Y-T birbaşa. Bu, olduqca deməkdir. Bir də Q-V-A-Y-I-T. I-T olan sakit deməkdir. Tələffüzdə nə o ki sakit demişsiniz? Quiet belə tələffüz edin. Kimsə ağlamağa başladı. Kimsə ağlamağa başladı. Burada calm demək olar, problem yoxdur. Amma tam istədiyimiz mənanı vermir. Görürsünüz, bu ingilislər görürsünüz, quiet deyiblər burada. Ona görə də quiet daha yaxşıdır restorana aid eləyəndə.
Mənə Cəbrail ilə narahat olmayın, buradan davam edin. Dərslərimiz YouTube-da saxlanılır, sonradan yenə əvvəldən baxmadığı hissəsinə baxıb öyrənə bilərsiniz. Murad klaviatura gecikdirir deyirsən. Ola bilər, narahat olma, əlindən gəldiyi qədər yaz. Bu yazma sizin əgər kompüterdə yazırsınızsa, klaviaturada yazma bacarığınızı da sürətləndirəcək get-gedə. Telefonda yazırsınızsa, eyni qaydada telefonda yazma bacarığınızı da sürətləndirəcək. Mən klaviaturada 10 barmaq yazıram. 10 barmaq üçün YouTube-da dərslər var. 10 barmaqda klaviaturada yazmaq. Ona baxıb öyrənə bilərsiniz. Çox yaxşıdır, çox sürətli yazır adam. Amma telefonda yazmaq mənə biraz yox, çox çətin gəlir. Someone started to cry. Someone started to cry. Someone birisi, yəni kimsə, started, yəni başladı, to cry, ağlamağa. İki adam yaralı idi. İki adam yaralı idi. Bu crying yazanlar da düz yazıbdır. Bak, mənə yapmasaydı yazıb someone started to crying. Bu da düzdür. Crying de yazabilirsiniz, to cry da yazabilirsiniz. Two men were wounded. Two men were wounded. Aslında bunun Amerikan tələfsi wounded'dir. Wounded. Wounded. Two men yani iki adam were idilər. Wounded yani yaralı, yaralanmış. Güllədən yara almış. Biri kasir idi. Biri kassir idi, yəni xəzinədar. O marketlərdə pulu ödədiyimiz yerdə durub bizdən ödənişi qəbul edənlər. Ona kassir deyirlər ya da xəzinədar deyirlər. One was the cashier. One was the cashier. One biri demekti. Was idi. The cashier yani kasir. Ticari menajer idi. Ticari menajer idi. Əsəd Tağıyev deyir, mən heç nə yazamıyorum, yazdığımda səhv yazırım. Narahat olmayın, əsas odur ki, siz nəsə yazmağa çalışın. Siz nəsə yazmağa və deməyə çalışanda beyniniz başlayır işləməyə və boşluqlar yaranır beyninizdə. O səhv olanda o sizin üçün daha da faydalıdır, inanın ki, niyə? Çünki düzgün forma çıxanda beyniniz başlayır qeyri-iradi şəkildə sizin səhvinizi düzünən əvəz eləməyə. Bu bir neçə dəfə təkrarlananda o siz səhvdən düzə doğru getmiş olursunuz. Onsuz da həyat belədir. Biz də uşaqlıqdan böyümə ərəfəsində hər şeyi səhv eləyə-eləyə düzə çatırıq. Bizə əslində heç kim öyrətmir. Sadəcə səhv eləyirik, səhv eləyə-eləyə yaşayırıq və düzləri gördükcə beynimiz qeyri-iradi olaraq, avtomatik olaraq düzləşdirir hər şeyi. Nəticədə də düz bir formaya gəlir çıxır. The other was the manager. The other was the manager. The other
Yani dicari was idi the manager yani menedir. Yaxşı. Bu son cümləmiz idi. Bu danışıq parçamız bitdi. İndi bunun cavabını yazandan sonra hələ heç kim heç nə yazmasın. Bir söz deyəcəm sizə. Bunun cavabını hamı yazsın, dayansın. Mən baxıram buradan sizin yazdıqlarınıza. Günel Doktor Məmmədova deyir ki, qrammatika keçin də. Onsuz da biz qrammatikanı da keçirik. Prosta bizim qrammatikanı keçmə üslubumuz biraz fərqlidir. Biz ingilislərin danışığından, real danışıqlarından parçalar götürürük, cümlələr götürürük danışıq parçalarının içində. O cümlələrlə öyrənmə prosesimizi davam etdiririk. O cümlələrin tərkibində olan bütün qrammatikanı onsuz da öyrənirik. Çünki düzgün danışılmış bir danışıq, düzgün qurulmuş bir cümlə, düzgün bir qrammatikadır. Onsuz beynimiz bunu öyrənir. Amma orada maraqlı nüanslar olanda, sizdən suallar gələndə, heç gəlməyəndə də mən bilirəm. Çünki mən də öyrənmişəm. Bilirəm öyrənən üçün də maraqlıdır. Oradakı qrammatikanı mən ən anlaşılan şəkildə, o mənaya uyğun şəkildə izah edirəm. Bu cümlələri yəqin siz bir ilk dəfədir gəlirsiniz. Cüneyt Məmmədova yazıb bu cümlələri anlamırıqsa nə lazımdır deyir. Onu izah eləyim. Çox lazımdır. Anlamırsınızsa da çox sizə lazımdır. Hər bir insan öz ana dilində daxil olmaqla bir dili öyrənəndə necə öyrənir? Əvvəldən anlamır ki, heç nə bilmir əvvəldən hətta. Və birdən-birə yavaş-yavaş anlayır. Çünki nə olur? Bilmədiyi şeylərlə üzləşir və bilmədiyi şeylər müxtəlif qaydalarda və üsullarda onlara bildirilir, aydın olur. Biz də oxşar bir şəkildə öyrənirik. Əgər bilmirsinizsə, bilmədikləri sizə göstərilir. Və daha sonra dərhal onun ardından o sizə bildirilir bilmədikləriniz. Və hər dəfə bilməyib bildikdə, bilməyəndə beyninizdə bir sual yaranır, boşluq yaranır. Və onun ardından dərhal onu bildikdə həmin boşluq onun düzgün forması ilə doldurulur. Və bu qaydada da sürətli şəkildə siz həmin dilə yiyələnmiş olur, bilmədiyiniz şeyləri sürətli şəkildə özünüz də bilmədən, heç nə etmədən, nəsə etməyə çalışaraq öyrənmiş olursunuz. Yəni etdiyimiz budur. Yaxşı. İndi hamı bu cümlənin son cümləmizi də yazdı. İndi sizə sual verəcəm. Və xahiş edirəm, bu bizim artıq ənənəvi bir yolumuzdur. Biz bu yolda həmişə davam eləyəcəyik. Çünki bunu belə eləmək vacibdir. İndi hamı zəhmət olmasa, bax 24 nəfər görünür burada məndə. Davam etmək istəyən davam yazsın, etmək istəməyən davam etmək yazsın. Nəyə davam edirik? Tərsinə işləyirik. Bu dəfə də ingilis dilində deyilir cümlələr. Siz Azərbaycanca onu təxmin edib tapmağa çalışırsınız mənasını. Həm yazırsınız, həm də deyirsiniz öz-özünüzə. Dinləyib anlama bacarığınızı inkişaf elətdirirsiniz. Və oxuyub anlama bacarığınızı plus pasiv söz ehtiyatınızı artırırsınız. İndi zəhmət olmasa hamı kim davam etmək istəyir? İndi başlasın davam yazsın. Biz də hesablayaq. Bax, Günel Məmmədova yazıb davam yazdım. Bir. Sonra kim yazıb sonra? Şəbnəm yazıb iki. Yəni könül. Suzi yazıb üç. Hər şey burada 4. Hamı bir dəfə yazsın. Baxıram. Həbib 5, Nərgiz 6, Əsəd 7, Nuriyeva 8, Elvin 9, Yui 10. Sonra Ayaz 11, Elçin 12, Dilgəm 13. Emil 14, Mələk 15, Rasim 16, sonra Qədirli 17, Günay 18, Mələk Abbaszadə yazmışdı axı elə bir dəfə. İkinci dəfə də yazır. Hər şey burada da ikinci dəfə də yazır. Hər gün olur bu. Bəli, hər gün olur dərslərimiz. Köhnə dərslərimiz də YouTube-da saxlanılır. Vaxtınız olsa oradan baxa bilərsiniz. Yəni
canlı yayımda iştirak eləməsəz, oradan təkrar baxa bilərsiniz. Tərana Abbasova 19, Əsəd 20, sonra kim bir dəfə yazmır? Yox, baxıram. Bir dəfə yazmayan elə biri sizsiz, biri də Mələk Abbasadə idi. Yaxşı, hələ neçə nəfər oldu? 20 nəfər. 20 nəfər davam etmək istəyir. Burada da 18-23 nəfərlik davam edir. Yarıdan çoxu davam etmək istəyəndə davam edir. Prosto mənim oraqlıdır. Bilim ki, davam etmək istəməyən var. Onları aydınlaşdırım. Az bir qisim. Ya yazmayıb, ya da ki, davam etmək istəmir. Problem yoxdur. Biz davam edirik. Saatlarımız dəqiq olmur. Siz zəhmət olmasa, kim əgər izləmək istəyirsə, mənim kanalımı, bu Elnur Akifoğlu kanalın YouTube-da subscribe etsin, yəni üzv olsun və yanında zil işarəsi var, onu aktiv etsin. Mən YouTube-dan əvvəlcədən məlumat verirəm ki, bugün dərsimiz nə vaxt başlayacaq. Bir də Instagram hesabım var, ingilis dili Akifoğlu usulu yazsaz gələcək, elə ingilis dili yazsaz şəklimi görəsiniz, ilk başlarda çıxır. Orada üzv olub, orada da elan eləyirəm dərslərimizin vaxtın hər gün. Oradan da görə bilərsiniz. Amma bu YouTube-dan üzv olsanız, avtomatik sizə notifikasiya gələcək, bildiriş gələcək ki, ücret canlı yayın başlayıbdır. Yaxşı, davam eləyək dərsimizə. Bir dəqiqə konfigurasiyalarımızı təzələyək, davam eləyək. Yaxşı. The other was the manager. The other was the manager. İndi bu İngilisin dediyi bu cümləni Azərbaycanca nə olduğunu təxmin edib siz yazın və deyin. Həmin dərsi işləyirik ki, həm daha rahat olsun, həm də daha effektiv olsun. Geriyə doğru işləyirik. Mənalarda çaxnaşma olsa narahat olmanın cümlələri tərcüm edir. Çünki geriyə doğru işləyirik. Danışıq parçasını tərsinə işləyirik. Digəri menedjer idi. Digəri menedjer idi. One was the cashier. One was the cashier. Biri kassir idi. Biri kassir idi. Two men were wounded. Two men were wounded. İki adam yaralı idi. İki adam yaralı idi. Someone started to cry. Someone started to cry. Kimsə ağlamağa başladı. Kimsə ağlamağa başladı. The restaurant was quiet. The restaurant was quiet.
Restoran saçet idi. Restoran saçet idi. The gunman stopped shooting and walked out of the restaurant. The gunman stopped shooting and walked out of the restaurant. Murat sağ olsun yine desteğe de başlayıp da desteğe olmalı. Like istiyor amudan. Murat düz deyir. Like atın ki bu dersimiz geniş kütlelere satabilsin. Like çok olduqsa YouTube ingilis dili öğrenenler için belə dersleri öne aparır. Silahlılar ateşi kestiler ve restorandan çıxdılar. Yeriyerek çıxdılar yani. Silahlılar ateşi kestiler ve restorandan çıxdılar. He covered her with his body. He covered her with his body. Əsmər Dadaşova deyir, müəllim ingilis dilindən Azərbaycan dilinə tərcümə asandır, nəinki digər formada. Düz deyirsiniz, belə daha asandır. Onsuz da insan belə yaradılıbdır. Buna passiv işləmə deyirlər. İnsanın beyni passiv işləyəndə anlamaq baxımından rahat və sürətli şəkildə öyrənir. Məsələn, siz danışırsınız, mən dinləyirəmsə, mən sürətli və rahat şəkildə başa düşürəm. Amma mən danışmağa çalışanda biraz əziyyət və narahat, əziyyət olur, biraz çətinlik olur. Bu aktiv danışmaq da passiv dinləyib anlamaq. Eyni qaydada aktiv yazıb anlatmaq da passiv oxuyub anlamaq. Aktiv həmişə biraz çətin olur. Xüsusən də xarici dil öyrənəndə. O onu bədəni ilə qavradı, yəni örtdü. O onu bədəni ilə qavradı, yəni örtdü. David pushed Jenny to the floor. David pushed Jenny to the floor. Murat görsüz düz deyibdi, yazıb düz dedim. Kim istəsə vurğulaya bilər. Yəni düz yazdığını görəndə düz dedim yaza bilər. Hər şey burada sağ olun, mən getdim deyir. Siz də sağ olun. David Jenny'ni yere itelədi, yani döşemeye itelədi. David Jenny'ni döşemeye itelədi. They started shooting. Ateş açmağa başladılar. Onlar ateş açmağa başladı. Then they pulled out guns. Sonra onlar silahları çıxardılar. Sonra onlar silahları, yəni tüfənc tapancaları çıxardılar.
They shouted at someone. They shouted at someone. Onlar çimese kışkırdılar. Onlar çimese kışkırdılar. Two men walked into the restaurant. Two men walked into the restaurant. Gönül yazıp ki onlar çimese ateş astılar. Ateş astılar yox. Qışqırdılar. Ateş açmaq shoot'dur. Shoot. Shoot. Amma qışqırmaq shout'dur. Shout. Shoot ateş açmaqdır. Shout qışqırmaqdır. Restorana iki adam girdi. Yəni yeriyərək. Restorana iki adam girdi. They were eating their soup. They were eating their soup. Onlar suplarını yeyirdilər. Onlar suplarını yeyirdilər. Yəni içirdilər yazanlar da düz yazıb. Biz bəzən bu Azərbaycan dilində bunu içirdilər kimi tərcümə edirik. İçirdilər deyirik sup. Then they would buy their new house. Then they would buy their new house. Sonra onlar yeni evlərini alacaqdılar. Sonra onlar yeni evlərini alacaqdılar. Bu son cümləmiz idi. İndi hamı zəhmət olmasa tamamlasın və heç nə yazmasın, hamı dayansın. Bir söz deyəcəm, ondan sonra davam eləyəcəyik.
Yaxşı, indi diqqətlə qulaq asın. Bilirsiniz, mən qərara gəlmişəm ki, bu canlı dərslərimizdə aktiv işləyənlər və mənim aramda bir qrup yaradaq. Hansı ki, elə bir qrup olsun ki, bir-birimizin nömrələri orada görünməsin. Belə bir şey istəyirəm. Çünki çox adamlar öz nömrəsinin hamı tərəfindən bilinməyini istəmir. Və bu nöqtəyi nəzərdən sizin öz adlarınızı və yaşınızı yazmağınızı istəyirəm. Dərsin əvvəlində yazmayanlar indi yazsınlar adların və yaşın və yaşlara görə mən onları qruplaşdıra bilim və kimin kim olduğunu dəqiq bilək. Çünki buradakı adlarınız sizin çoxunuzun öz adı deyil. Bu nick adlarıdır. Orada da çox vaxt dəqiq olmur YouTube-dakı hesab adları. Zəhmət olmasa hamı başqa heç nə yazmasın. Əgər kimsə yazmayıbsa dərsin əvvəlində öz adını və yaşını qeyd eləsin. Ülvi salam yazıb. Salam Ülvi. Rəhimova və yazıb harada qrup olacaq. Qrupun harada olduğunu hələ dəqiq, tam dəqiq dəqiqləşdirməmişəm. Elə bir qrup istəyirəm ki, hamı rahatlıqla onda iştirak edə bilsin. Yəni, çətin bir şey olmasın. Telefonda proqram və yaxud da başqa bir şey. Və elə bir qrup istəyirəm ki, hamı bir-birinin nömrəsini görə bilməsin. Eskim, çünki dediyim kimi, çox adam istəmir nömrəsi başqaları tərəfindən görünsün. Bu barədə düşünürəm. Beynimdə bir neçə variant var. Əgər sizin də təklifləriniz olsa yaza bilərsiniz. Bir həftə, bir 7 gündə canlı dərs eləyib, çox adam bilmir bu canlı dərsləri. O aktiv iştirak eləyənləri toplayandan sonra mən sizin adlarınızı qeyd eləyəcəm. İndi biraz keçsin, mən hər dərsdə vurub dərsin sonunda əvvəlində yazanların adlarını və hesablarını qeyd eləyəcəm. Kim kimdir, yaşı neçədir, yaşlara görə qruplaşdırmaq istəyirəm. Belə qruplar yaratmaq istəyirəm. Əgər sizin təşrif eləmək istədiyiniz bir qrup proqramı və yaxud da nəsə bir şey, sosial, Facebook, Instagram, nəsə bir şey bilirsinizsə bir qayda deyin, onu da eləyək. Zoom deyilən bir proqram var, onu araşdıracam, görün necədir. Əlaqə saxlayarıq. Amin, salam yazıb, salam. Günay Kərimov, müəllim, mən çıxıram, çox sağ olun, yenə təşəkkür edirəm. Hələlik, Günay. Xaiş edirəm deyəsiz, əvvəl WhatsApp-da da olan mənə problem yoxdur, axır dərs olsun, heç bir problem yoxdur, mən sizə məlumat verəcəm.
Siz de çok sağ olun. Hamınıza teşekkür ederim. Sağ ol yazmağınıza ihtiyaç yoktu. Ben bilirim ki siz hamınız sağ ol deyirsiniz. Ben de size sağ ol deyirim ki siz de iştirak edirsiniz bizim derslerimizde. Canlı yayınlarımız devam edecek. Dediğim kimi bundan sonra artık mezuniyetim bittiği için sabit vaxt diye bilmirəm size. Gün ərzində istənilən vaxt olabilir. Ona göre de hamı kanalımda subscribe hissəsinin yanında, üzv olma yerinin yanında zil işarəsi var. Onu aktivləşdirsin ki, canlı yayım olanda sizə notifikasiya, bildiriş gəlsin ve bilin. İmkanınız olsa həmin vaxt daxil olub iştirak edin. Dərsdən 15 dəqiqə əvvəl canlı yayımı açıram. Musiqilər gedir ki, toplaşsın tələbələr, sonra başlayır onusda. Yox, əgər həmin vaxt imkanınız yoxsa, dərslər YouTube'da kanalımda saxlanılır. Sonradan da daxil olub dərsi oradan işləyə bilərsiniz, öyrənə bilərsiniz. Sonra Rəhimova virtual məktəb de var. Ona da bakaram. Yaxşı təklifdir. İnstada canlı ders çox da yaxşı, effektiv olmaz diye düşünüyorum. Çünkü bu YouTube üzerinde bütün ameliyatları yerine getirmek olur. Programa bağlayıp görürsünüz daha effektiv gösterişler vermək olur. Həm darıxdırıcı sıxıcı olmasın, həm də orada yazılar, görüntülər, səs sizin üçün daha aydın eşidilsin və istənilən hər şeydə istifadə edə bilərsiniz. İstəyən notebookunda, istəyən tabletində, istəyən ağıllı telefonunda, yəni telefonunda, Androidində və yaxud da Apple telefonunda daxil olub istifadə edə bilər. Yaxşı. İndi artıq sağollaşma vaxtıdır. Dərsimiz qurtardı. Kimin nəsə əlavə sözü olsa video saxlanılır. YouTube'da bu videonun aşağısından qeyd eləyə bilər. Sualı ola bilsə yaza bilər. Mən də baxıb cavablandırmağa çalışarım. Hamınıza uğurlar arzu edirəm. Hamınıza uğurlar arzu edirəm. Aktiv iştirak edənlərin hamısı qruba daxil olacaq və daimi mənimlə ünsiyyətdə ola biləcəksiniz. Mən də sizinlə ünsiyyətdə ola biləcəm və bir-birinizlə də ünsiyyətdə olma imkanı olacaq. Hətta orada əgər uyğun olsa hamıya söhbət qrupları kimi də təşkil etmək olar ki, ingiliscəmizi orada praktika eləyib daha da inkişaf elətdirək. Sağ olun, özünüzə yaxşı baxın. Uğurlar arzu edirəm. Hələlik. Gələn dərsdə görüşərik.